Salam əziz şagirdlər, hörmətli Binokul kanalı izləyiciləri. Dövlət İmtihan Mərkəzinin hazırladığı fizika yeni test toplusuna Newton qanunlarına ait test tapşırma izahını təqdim edəcəm. Xahiş edirəm ki, abunə olub bildirişləri açmaqla fikirlərinizi, rəylərinizi bildirməyi xahiş edirəm. Birinci sual belədir. Cismə əks istiqamətdə yönəlmiş iki qüvvə təsir göstərir. Deyək ki, belə bir cisim var. Buna iki qüvvə təsir göstərir. Bir F1 bərabərdir 34 Newton və F2 bərabərdir 22 Newton. Sual qoyulub, bu qüvvələrin əvəzləyici modunu hesablayın. Bir düz xətt üzrə əks istiqamətdə yönəldiyindən bunların əvəzləyicisi bərabərdir modulda F1 çıxılsın, F2. Düzdür, qüvvə vektorial kəmiyyətdir, vektorial şəkildə yazmalıyıq, amma tez-tez olsun deyən videoların izahı belə yazırıq. 34-dən çıxırıq 22-ni. 2, 1, 12 Newton. Doğru cavab Y variantı. İki nömrəli testə baxaq. Cismə eyni istiqamətdə yönəlmiş. İndi cismə iki dəfə qüvvə təsir göstərir. Biri 25, biri 17-dir. Deməli F1 bərabər 25 Newton. Digər isə F2 bərabərdir 17 Newton. Bu qüvvələr hər ikisi eyni istiqamətdə yönəldiyindən əvəzləyici qüvvə bunların cəminə bərabər olacaq. Yəni 25 üstəgəl 17, bu da 42 Newton. Yəni doğru cavab C variantı. 3 nömrəli testə baxaq. 3 litr kərəsin və litr biz ki, həcm vahididir. Mən 3 litr V bərabər 3 litr. Cavablarda kiloqramla olduğuna görə sıxlıq da kiloqram bölünsün metr kvadratı, litri metrə çevirməliyik. Bunu 0 tam mində 3 metr kubu da yaza bilərik. Və ya 3 vurusun 10 üstü mənfi 3 metr kubu. Belə yazmaq daha məsləhət hesablamaları aparmaq üçün. Və kərəsinin sıxlığı da verib 800 kiloqram bölünsün metr kubu. Bizdən kütləni soruşur. M bərabər rho V olduğundan düzdür. 800 vurusun 10 üstü mənfi 3. 3-8 vuranda 2400 10 üstü mənfi 3. O da bərabər 2 tam 14 kiloqram. Deməli, A variantı olacaq. 5 nömrəli test tapşırıq. Hansı halda liftlə bağlı sistemini inersial hesab etmək olar? Lift yavaşlayan hərəkət isə yeyinləşən, sərbəst düşür. Yeyinləşən bərabər sürətlə aşağı düşürsə, Y variantı. Deməli, belə demişdik ki, buna biraz ətraflı izahat istəyirsinizsə, bir cisimlə bağlı sistem inersialdırsa, o cismə nəzərən düz xətti bərabər sürətlə hərəkət edən cisimlə bağlı sistem de inersialdır. Bilirsiniz ki, yerlə bağlı sistemlər inersial hesablama sistemi kimi qəbul olunur. Onda lift yerə nəzərən bərabər sürətlə aşağı düşürsə, deməli onunla bağlı sistem də inersial olacaq. 6 nömrə. Aşağıda eyni bir maddi nöqtənin müxtəlif hərəkət tənikləri vermişdir. Hansı halda maddi nöqtəyə ən kiçik əvəzləyici qüvvə təsir göstərir? Biz bunları deməli müqayisə eləməliyik. Görürük ki, koordinat düzlüklərinə, yəni hərəkət tənikliklərinə baxanda hamısı bərabər təcil hərəkətdir. Onda bərabər təcil hərəkətdə koordinat düsturunu xatırlayaq. X bərabər x0, üstəgəl v0t, üstəgəl at kvadratı bölünsün ki. Eyni cisimlə getdiyinə görə, eyni maddi nöqtədən, hansısa aldı maddi nöqtə ən kiçik əvəzləyici qüvvə təsir edir. Burada a bölünsün 2 deyək də. Hansında modulunca kiçiksə, qüvvə də verilmiş kütləri cisim üçün qüvvə A ilə düz mütənasib olduğundan
A'sı küçük olanın demek epi de küçüktür. Bütün variantlara bakalım şimdi. Birincide, yani A variantında A bölünsün 2 1'e beraberdi. Yani A 2'dir. A variantında tercil 2'ye beraberdir. B variantında tercil A bölünsün 2'nin yerinde 3 diyendiğinden A beraber 6'dır. C variantında A bölünsün 2'nin yerinde 5 diyenip onda A beraber 10. D variantında A bölünsün 2 beraber 6, o da beraber A beraber 12. Y variantında A bölünsün 2 beraber 4, yani A da beraberdir. A bölünsün 2 beraber 2, A da beraberdir 4. A variantında tercih en küçük olduğundan demeli, güvvə də en küçük olacaq. Doğru cevap A variantı. Bunlar hamısına göre yazdım ki, şagirdlerimiz ne hesablamaqda çətinlik çekir. A bölünsün 2 bərabərdir. 1 olduğundan birinci tənlikdə orada görürsünüz. Bir de yazım mən. T kvadratı üstə gəl T üstə gəl 1. Bunu biz ümumi şəkildə koordinat düsturundan müqayisə edəndə A bölünsün 2-nin yerində 1 yanıb. Oradan A bərabərdir 2 olur. Təbii ki, bunların hamısında da metr bölünsün saniyə kvadratı da vahid. Sonra 7 nömrəli test tapşırığı. Qanar inersial hesablama sistemində cisim müəyyən H hündürlüyünə 3 saniyə müddətində düşür. Bu cisim qarşılıq sistemində eyni H hündürlüyündə hansı müddətdə düşər? Yenə 3 saniyə müddətində. Çünki bir inersial hesablama sistemindən digər inersial hesablama sisteminə keçdikdə zaman dəyişmir, eyni olur. 9. Hansı halda avtomobillə bağlı hesablama sisteminə inersial hesablama sistemi hesab etmək olar? Bunu bayaq mən 5-ci testdə izahat verəndə demişdim. Düz bucaq altında yerləşən kürəciyə bərabər sürətlə üfüqi, şunada yerləşən hərəkət, üfüqi yavaşlayan düz xətti bərabər sürətli D variantı. Çünki yerə nəzərən düz xətti bərabər sürətlə hərəkət edildiyi üçün bunu inersial hesablama sistemi kimi qəbul etmək olar. 10 nömrəli testə şəkilə baxın. Şəkildə göstərilən qüvvələrin əvəzləyicisinin modulu 15 newtondursa, F2 qüvvəsinin modulunu hesablayın. Mən 10 nömrəli testə baxırıq. Görürsünüz ki, bu qüvvələr F1 və F2 qüvvələri düz bucaq altındadır. Onda onların əvəzləyicisi onlar üzərində qurulmuş poliqram diaqonalı boyunca olacaq. Və bu da Pifaqor teoreminə tapılır. Düsturunu bilirsiniz. Burada bir də şəkildə göstərdim. Onda bu katet F1 olacaq. Burada F2-dir. Onda F əvəzləyici Pifaqor teoreminə görə tapılır. Bizə F əvəzləyici verilib 15 newton. Yazırıq 15 bərabər kök altında F1-də 9 verir. 9-un kvadratı 81. Səgəl F2-nin kvadratı. Hər tür kvadratı yüksək 225 düzdür. Pifaqor ədədlərinə görə tapmaq olar. F2-nin kvadratı bu da 5-dən 1, 4, 144 bərabərdir. F2-nin kvadratı, onda buradan da F2 bərabər 12 newton olar. 10 nömrəli testin cavabı D variantı. Növbəti, deməli, burada 11 bununla eynidir. 12, 13, 14 bunlar nəzəri hissədən bilirsiniz. Amma 14-ü yazacağım indi. Deməli, sual belə qoyulub, kütləsi M sıxlığı R olan bir cins metal kürənin radiusu hansı ifadəyə təyin olunur? M bərabərdir R V yazırıq öncə. Sonra burada metal kürədən getdiyinə görə kürənin həcm düsturunu yazırıq. R 3-də 4 pi R kubu. Bizdən də radiusunu soruşur. Əvvəlcə M bərabər R 3-də 4 pi R kubundan
er kubunu tekleştirerek, yani er kubunu ayırarak 3m bölünsün 4 pi rho olacak. Böyle er kubu. Her ikisi 3. dereceden kök alsak onda 3. dereceden kök altında 3m 4 pi rho beraber er olacak. 3. dereceden kök altında 3m bölünsün 4 pi rho, yani D variantı olacak bu test tapşırığının cevabı. İndi baxaq növbət 15, 16, 17, bunlar hamısı nəzər hissədən məlum testlərdir. 25 nömrəli testə baxaq. Bərk cismin sıxlığını təyin etmək üçün hansı cihazlardan istifadə etmək olar? Rho bərabərdir M bölünsün V sıxlıq düsturdur. Vahidi kilogram bölünsün metr kubu. Deməli, sıxlığı ölçən cihaz bilirsiniz ki, aerometrdir. Aerometrin iş prinsipi Arximed qanunu əsaslanır. Amma burada aerometr yoxdur. Hansı cihazın onda düstur yazır? Bilir ki, kütlə tərəzi ilə həcmdə menzur könə ölçülür. Onda tərəzi və menzur kona variantı götürə bilər. 2 menzur kadı, 4 də tərəzi. 2, 4 deməli, doğru cavab B variantı. 27. Cismin karşılıklı perpendikülər istiqamətində iki qüvvə təsir edir. Qüvvələr bərabər bu cismin tərcili hansı istiqamətdə yönəlir? Deməli, əvvəlcə biz əvəzləyici qüvvənin hansı istiqamətdə yönəldiyini tapaq. F1, bu da F2 olsun. Yenə bayaq da demişdim. Əvəzləyici qüvvə onlar üzərində qurulmuş poliqramın diaqonalı boyunca yönəlir. Bayaq da bir test tapışını eləmişdik bunu. Bu deməli, həmin F1 və F2 qüvvələrin əvəzləyicisidir. Və biz A bərabərdir F bölünsün M. Yəni, Newton ikinci qanunu yazanda demişdik ki, qüvvə onun təsirinə yaranan təcil istiqamətində yönəlir. Deməli, qüvvə ilə təcil eyni istiqamətdə yönəlir. Bizdən təcil soruşursunuz mu? Bu işarəni harada görürük? D variantında. 28-dir, belə tapılır. 29-a baxaq. Cismə X istiqamətində yönəlmiş 44 və 20 Newton qüvvələri tətbiq edilmişdir. Bu qüvvənin əvəzləyicisi modunu hesablayın. Bayaq eləmişdik buna uyğun. Təkrarlama ehtiyacım. X istiqamətində yönəlibsə, deməli, fərqinə bərabərdir. Deməli, 24 Newton olacaq Y variantı. 31 nömrəli testə. Həcmi 4 litron mayenin kütləsi 2 kilo mayenin sıxlığını hesablayın. Rho bərabərdir M bölünsün V. M bizə verilib 2 kilogram. Həcm isə 4 litr verilib. Onu biz 10 üstü mənfi 3 yazmaqla burada metr kubuna çevirmiş oluruq. Çünki cavablar kilogram bölünsün metr kubu iləndir. Onu biz 2 ilə 4 ixtisar edəsək, burada 2 qalar. 10 üstü mənfi 3-ü biz surətdə yazsaq 1000 olar. 500 kilogram bölünsün metr kubu, yəni A variantı. 33 nömrəli testə baxaq. Cismən yer səthində üfüqi qoyulmuş cismə 3 dənə qüvvə təsir edir. Biri məçhuldur, F2 qüvvəsi. Bunu soruşur bizdən. F1 qüvvəsi 10 Newtondur və F3 qüvvəsi də 40 Newton. Sual belə, F2 qüvvəsi hansı qiymətdə cisim bərabər sürətli hərəkətlər sürtünmə və havanın müqavimət qüvvəsi nəzərə alınmır? Cismi bir düz xətt üzrə əks istiqamətlərdə və ya eyni istiqamətdə qüvvələr təsir göstərirsə,
Bunların benzerlik yönünü tapmak çok rahat. Ne zaman cisim düz xətti bərabər sürətli hərəkət eləyər, onda təsir göstərən güvənin əvəzləyicisi sıfır olarsa. Yəni, bunun üçün sağa yönəlmiş iki güvənin cəmi sola yönəlmiş bizdən təbii ki güvənin cəminə bərabər olmalıdır. Deməli, 40 newton bərabər olmalıdır 10 newton üstə gəl F2-yə. Təbii ki, burada da F2 bərabərdir 30 newton olacaq. Bu ikisinin cəmi 40 newton bərabər olsa, əvəzləyici güc 0 olacaq. Onda həmin cisim düz xətti bərabər sürətlə hərəkət edir. Niyə? Əvəzləyici güc 0 olduğundan. 33 nömrəli test B. 34 də bunun kimidir. Nömrəli test tapşırığında sual belə, cismi təsir edən güvənin əvəzləyici sıfıra bərabər olduqda, yəni F əvəzləyici bərabər sıfır olduqda, cismin sürətini zamandan asılığı hansı? Cismi təsir edən güvənin əvəzləyici sıfırsa, cism düz xətti bərabər sürətlə hərəkət edir, yəni Vx bərabərdir konstant olur, yəni sürət, istiqamət və modulca sabit olur, yəni B variant. 36. Cismə biri digərli 60 dərəcə bucaq əmələ gətirən istiqamətdə 2 F1 3 newton, F2 4 newton qüvvəsi tətbiq edin. Bu qüvvənin əvəzləyici modulunu tapın. 36 nömrəli test. Bir qüvvə F1 burada F2 olsun. F1 bərabər 3 newton. F2 də bərabərdir 4 newton və bucaq da 60 dərəcə. Əvəzləyici güvənin düz türü F əvəzləyici bərabərdir. Yəni kök altında F1-in kvadratı üstə gəl F2-nin kvadratı çıxılsın 2 1 vurulsun F2 üstə gəl. Kosinüsler teoremiyle tapılır demen. Burada kosinüsler teoremi deyirəm ama yazmıram. Kosinüsler beraberdir. Birinki 3'ün kvadratı 9, 4'ün kvadratı 16. Üstte gel. 3 vurursun. 4. Kosinüs 60 derecede. Çünkü bucak 60 verilip 60 ile 2 de 1'e beraberdir. Buradan da alarıq biz 2 ilə 2 ixtisar gedər 9, 16, 25, 37 və əvəzləyici kvadrat kökdə 37 newton olacaq. Bu doğru cavab Y variantı. 37 nömrəli test tapşırığına baxaq. Əvəzləyici güvəni hesablayın deyir. F2 bərabər 4 newton, F1 bərabər 5 newton, F3 bərabər 8 newton, bucaqlarda 90 dərəcə. Əvəzləyici güvə, əvvəlcə bir düz xətti yönələn güvənin əvəzləyicisini tapa, 8 newton sola, 5 newton sağa, onda əvəzləyici güvə 8 çıxılsın, 5 olacaq 3 newton. 3 newton bu ikisinin əvəzləyicisi. Bunlar üzərində paralelogram qururuq və bu da olacaq bunların əvəzləyicisi. Bu da düz bucaq altında olduğundan bu üç güvən əvəzləyicisi Pifaqor teoremindən tapılacaq. 3-ün kvadratı 9, üstə gəlir 4-ün kvadratı 16, 25, oradan da 5 newton olacaq deməli bu güvənin əvəzləyicisi A variantı. 37, 38 nömrəli test tapşırığına uyğun elədik bayaq. 39. Yəni,
F vektörünün oxa proyeksiyonu tapmaq lazımdır. Yani. Y oxu, X oxu və 5, 8. Demək, F küp vektorunun X və Y oxları üzrə proyeksiyalarını hesablayın. Demişdik ki, əgər vektor proyeksiyonun oxa perpendikulyardırsa, onda onun proyeksiyası nöqtə olur, yəni ölçüsü sıfır olur. Burada da görür ki, F vektorunu Y oxuna perpendikulyar proyeksiyası nöqtədir, yəni ölçüsü sıfıra bərabər. Yəni, F, Y bərabər sıfır nədir? F, X isə son koordinatından başlanıcı koordinat çıxan sıfır çıxılsın 8, o da mənfi 8 Newton. Deməli, mənfi 8 və 0 bu D variantı olacaq. 41 nömrəli testə baxaq. Deməli, yenə proyeksiyalardan gəlir söhbət. Burada x, y oxların yeri dəyişik yazıb, amma mən düzgün yazıram. Burada y, burada y, yəni mən burada kimi yazdım. Burada x, burada y. Yəni bu x olmalıdır, bu y olmalıdır. Burada da bu y, bu x olmalıdır. İndi vektorları çəkək. Bu f1. Bu da F2. Bu iki vektorun əvəzləyicisi dəqiqə şəkli tamamlayaq. 4, 8, 2, bu da 8. F1 və F2 küvənin əvəzləyicisinin proyeksiyalarını hesablayın. Əvəzləyicisini paraqram qaydasını tapaq. Bu əvəzləyici vektor oldu. F əvəzləyici. X və Y olan proyeksiyonu tapmaq üçün uc nöqtələrinə perpendikulyarlar çəkirik. Son koordinatına, yəni Fx-i tapmaq üçün son koordinat 8-dir, başlanıcı 2-dir. 8 çıxız 2 bərabər 6 Newton. Fy isə son 8 başlanıcı 4-dür. Bərabər 4 Newton. Baxaq ki, bu cavablar haradadır? 41-dir. Deməli, Fx 6 Newton. Fy-də 4 Newton C variantı. Növbəti test 43 nömrəli. Düzxətli hərəkətlə cismin yer dəyişməsi moduna zamandan asılı qraf verilmişdir, parabolikdir. Hansı ifadələr doğrudur? Deməli, bu cisim, əvvəlcə qrafiki oxuyaq. Yer dəyişmənin zamanı asılı cisim qrafiki, yəni yer dəyişmənin zamanı asılı qrafik belədirsə, bu cisim seçilmiş oskamdə bərabər yavaşlayan hərəkət edir. Yəni təcil sabit. Təcil sabit demək əvəzləyici qüvvət sabit. Sürət sabit olmaz, onda yer dəyişmənin zamanı asılı qrafiki belə olmaz. Təcil sabit və sıfırdan fərqlidir. Qüvvələr üzrə sıfırdan fərqli və sabit. Bəli, 2 ilə 3 doğrudur. Yəni 43 nömrəli olacaq B variantı. 44. Maddi nöqtə tətbiq olmuş güvənə əvəzi hansı qiymət ala bilməz? Güvənənin əvəzləyicisi fərqindən böyük, cəmindən kiçik olmalıdır. 7 ilə 12-nin fərqi 5 Newton, cəmi isə 19 Newton. 5 ilə 19 kənarda olan olmaz. 4 Newton. Deməli, 44 Y variantı. 45 də belədir. Qırxaltı, 47 nömrəli testlərə uyğun elədik. 48 nömrəli testə baxaq. Yerlə bağlı hesablama sistem inersial hesab olunur. Hansı halda təyyarə ilə bağlı sistem inersial hesab etmək olar? Buna uyğun da yazmışdıq. Bir də baxaq.
Təyyarə düz xətti bərabər hərəkət edərək yerdən uzaqlaşdıqda, təyyarə üfüqi istiqamətdə sabit təcil hərəkət etdikdə, təyyarə bərabər sürətli hərəkət edərək istiqaməti dəyişəndə, təyyarə uçuş meydançasından ayrılarkən. Demək, bayaq biz necə demişdik? Yerlə bağlı sistem, hesablama sistemi inersiyaldır və yerə nəzərən düz xətti bərabər sürətli hərəkət edən cisimlə bağlı sistem də inersiyaldır. Burada bir də görürsüz təyyarə düz xətti bərabər sürətli hərəkət edərək yerdən uzaqlaşdırılır. Demək, yerə nəzərən düz xətti bərabər sürətli hərəkət edir. Bu deməli bu zaman təyyarə ilə bağlı sistem inersiyaldır. Üfüqi istiqamət sabit təcil, burada təcil var, olmaz. Üçdə təyyarə bərabər sürətli hərəkət edir, amma istiqamətini dəyişirsə, sürət vektorial kəmiyyət olduğundan istiqamət dəyişirsə, təcil var. Bu da təcil hərəkət olduğundan olmaz. 4. Təyyarə uçuş meydanında ayrılarkən. Bu təcili hərəkətdir. Çünki orada düz xətti bərabər sürətli vurğulanmayıb. Deməli, yalnız bir B variantı. 49 nömrəli testə baxaq. Burada bəzi şagirdlər bu test tapşırığında özlərini çaşdırırlar. İndi mən deyəcəm onu nə çaşdırırsa onları. Amma heç də çətin olmayan test tapşırığıdır. 5 bərabərdir 25 newton. Bu F1 bərabərdir 10 newton. F2 bərabər 20 newton. F3 bərabər 20 newton. F2 bərabər 10 newton. Və şagirdlər belə düşünür ki, əvəzləyici qüvvə poliqram qaydasından tapılır. O da 25 newton. Və belə cavab da var. Amma o deyil. Bax, bu iki qüvvənin 10 newtonluq və 20 newtonluq qüvvənin üçbucaq qaydasına görə əvəzləyicisi bu vektordur, yəni 25 newton. Digər tərəfdən bu iki qüvvənin üçbucaq qaydasına əvəzləyicisi 25-dir. Bir də var 5 nömrəli demək, bu cismə 5 dənə qüvvə təsir göstərir. Cüt-cüt ikisinin əvəzləyicisi 25, bir də F5 özü də 25-dir, yəni əvəzləyici qüvvə olacaq 75 Newton A variantı. 50, 51 bunlar eyni tip testlər ki, baxmaq olar. 50 nömrəli testə baxaq. F1 bərabər 5 Newton. F2 bərabər 11 Newton. F3 bərabərdir 7 newton və F4 bərabərdir 8 newton. Bu 4 qüvvənin əvəzləyicisini tapmaq lazımdır. Bayaq bir test elədik. Əvvəlcə bir düz xətt üzrə yönələn qüvvənin əvəzləyicisini tapaq. Bu üfüqi istiqamətdə 11 və 7 newton. Əks istiqamətdə olduğundan çıxır, 11-dən 7 çıxanda 4 newton deməli. Belə olacaq bu ikisinin əvəzləyicisi. Sonra 5 newton 8, bunların əvəzləyicisi də 3 newton belə yönələcək. Bunlar üzərində paralelogram qursaq əvəzləyicisi olacaq belə. Bir katet 3, digəri 4 olduğundan onda F əvəzləyici bərabər 5 newton olacaq ki, doğru cavab C variantı. 51 nömrəli test tapışına baxaq. Deməli, burada əvəzləyici qüvvə deyir, cismə təsir edən 4 qüvvənin 3-ü şəkildə təsir edən cismin sükunətdə qalması üçün F4 qüvvə hansı istiqamət yönəlmişdir. Burada necə edirik? Bu F3 vektorunu OX oxuna proyeksiyalasaq, modulca F2 qüvvəsinə bərabər olur proyeksiyası. Və bir-birinin əksinə yönəldiyində onlar bir-birini yox edir, yəni əvəzləyici sıfır olur. Onda 4 qüvvənin təsiri altında cismin sükunətdə qalması üçün 4-cü qüvvə bu F1 qüvvəsinin əksinə yönəlməlidir və bir düz xətti belə yönəlməlidir ki, bu qüvvələr bir-birinə bərabər olduğundan da sükunətdə qalsın. O da
Y variantı bir de görürük cevabı. 52 nömrəli testə baxaq. Deməli, maddi nöqtə 4 güvəni təsirlə düz xətti bərabər sürətli hərəkət edir. F4 üstəgəl F3 bərabərdir F2 olduğundan vektoriyaldır bunlar. F1 güvəsinin modulunu tapın. Deməli, 4 güvə təsir göstərir və bu güvəni düz xətti bərabər sürətli hərəkət edirsə, onda əvəzləyici güvə 0 olmalıdır. F4 ilə F3-ün yerinə biz F2 yazsaq, F1 üstə gəl F2 üstə gəl F2 niyə belə yazdıq? Çünki elə verilib. Buradan da F1 bərabər -2 F2 olacaq. Bunlar hamısının üstündə vektor işarəsi olmalıdır təbii ki. F1 küvəsi modun soruşduğuna deməli müsbət 2 F2 olacaq ki, o da C variantı. 53 nömrəli test tapşırığı da belədir. 54-ə baxaq. Hansı ardıcıllıqla açar sözlərdən istifadə etməklə mətni tamamlamaq olar? Açar sözlərin bəzilərinə şəkilçi əlavə etməklə bir neçə dəfə də işlətmək olar. Sünətdə olan və ya düz xətti bərabər sürətlə hərəkət edən, təcil hərəkət edən, inersial hesablama sistemi, qeyri inersial hesablama sistemi, təcil sürət. Bizə verilən deməli mətni tamamlamaq üçün açar sözlərdir. Baxaq diqqətlə deməli. Newton qanunları ödənilən hesablama sistemləri inersial hesablama sistemləri, yəni ətalət hesablama sistemləridir. 1-ə 3 qoyuruq biz. Ödənilməyən hesablama sistemləri isə qeyri-inersial hesablama sistemləri təbii ki 4. Əgər təcrübədən hər hansı bir sistemin inersial hesablama sistemi olduğu məlumsa, onda bu sistemə nisbətən sünnətdə olan və ya düz xətti bərabər sürətli hərəkət edən hesablama sistemi inersial hesablama sistemi təcillə hərəkət hesablama sistemi qeyriniz cisimlərin sürəti müxtəlif ola bilər. Lakin eyni cismin təcili bütün inersial sistemlərdə eynidir. Bir də oxuyaq biz. Aynı cümlə necə tamamlanacaq? İndi tapdıqsa, düzgün tapmışıqsa. Newton qanunları ödənilən hesablama sistemləri inersial hesablama sistemləri, ödənilməyən hesablama sistemləri isə qeyri inersial hesablama sistemləri adlanır. Əgər təcrübədən hər hansı bir sistemin inersial hesablama sistemi olduğu məlumdursa, onda bu sistemə nisbətən düz xətti sünnətdə olan və ya düz xətti bərabər sürətli hərəkət edən hesablama sistemləri inersial hesablama sistemləri təcillə hərəkət edən hesablama sistemləri isə qeyri inersial hesablama sistemləri cisimlərin sürəti müxtəlif inersial hesablama sistemi müxtəlif ola bilər, lakin eyni cismin təcili bütün inersial hesablama sistemlərində eynidir. Bir testi eləməklə müəyyən qədər nəzəri bilik sahibi olmaq olur. Newton qanunlarından bu hissənin sonuncu testlərdə 55-56. Bunlar hər ikisi eyni test tapşırıqlardır əslində. 55-də belə güvələrin əvəzləyicisi modunu hesablayın.
Günahın əvəzləyicisini biliriz ki, poligram qaydasına tapırıq. Baxın, bunlar üzərində poligram qurub. Bu poligramın böyük diagonalı olacaq onların əvəzləyicisi. Bu olur əvəzləyicisi. Buna belə iki cür yanaşmaq. Bir, F1 vektorunun Y oxuna proyeksiyası 4 çıxılsın 1, 3 newton. F2'nin de 4 çıxılsın 3 newton. Her ikisinin Y oxuna əvəzləyicisi 3 newton'dur. Onu da toplayanda eləyir. 55 nömrəli testdə 3 newton üstə gəl 3 newton bərabər 6 newton olacaq əvəzləyicisi. Digər tərəfdən bu poligram olduğundan bura kimi bu hissə 4 çıxılsın 1 3 newton'dur mu? Poligram diagonalları kəsişmə nöqtəsi yarıya bölünür. Bura 3 newtonsa, qalan hissə 3 newton, yəni cəmi 6 newton olacaq. 56 nömrəli test F1 və F2 küvələrinin əvəzləyicisinin modulunu hesablayın deyir. Burada da həmin dediklərimi hər iki üsul tətbiq eləmək olar və yaxud da ki, qururuq poligram bu əvəzləyicisi olur. Bura 4 çıxılsın 1, 3 newtonluğundan bu tərəfdə 3 newtonluğundur, yəni əvəzləyici qüvvə 6 newton olacaq. Newton qanunlarının növbəti hissələrini də görüşənə dək. Özünüzə yaxşı baxın, abunə olmağı və fikirlərinizi bildirməyi unutmayın. Sağ olun. İzlədiyiniz üçün təşəkkür edirəm.